Xanım sədr, hörmətli həmkarlar, mən ikinci Sadiq Məmə təşəkkür edirəm. Çox ətraflı şəkildə geniş izahat verildi və layihəni dəstəkləyəcəyik. Doğrudan da çox önəmli məsələlər var. Amma bir məsələ var. Çox önəmlidir ki, bölgələrdə ümumiyyətlə bu kommunikasiya ilə bağlı olan qurumların yerli qurumlarla çalışıb bir xəritələr çıxarması. Yəni bölgələrdə istəyir elektrik, istəyir işıq, istəyir su. Çünki rayonlarda torpaq sahəsini ayırırlar. İcra hakimiyyəti müvafiq qurumlar da tikintilərə icazə verirlər. Sonra gələndə ki, artıq su çəkilsin, işıq çəkilsin, qaz çəkilsin, bu cavabı alırlar insanların çoxu. Mən 700 metrdən, 600 metrdən bilmirəm, 1 kilometrdən sizə verə bilmərəm. Bu qabaqçadan artıq ortaya qoyulmalı məsələdir. Dünən şəhid anası gəlib, Zirədən, Bakı şəhərinin Zirə qəsəbəsindən, qəhrəman şəhidimizin anasıdır. Zirənin mərkəzində şəhidin adına bulaq tikilib. Neçə aydır bu ana bütün qapıları döyür ki, bu bulağa su verin. Və nəhayət gəlib dünən Milli Məclisin Mədəniyyət Komitəsinin qəbuluna ki, mən nə istəyirəm ki, mən bircə dənə şey istəyirəm ki, insanlar gəlib keçir o bulaqdan, su verilsin, hətta gətsinlər, sayğac qoyulsunlar. Mən onun da pulunu ödəməyə hazıram. Zəng eləyirəm icra başçısına, Xəzər rayonunun icra başçısına. Xəzər rayonunun icra başçısı deyir, bəli, Qənirə xanım, o bulaq tikilib, biz də dəstək vermişik. Biz də çox istəyirik ki, o bulağa su çəkilsin. Mən də başçı kimi müraciət eləmişəm, amma su verilmir. Və anıya deyilir ki, şəhidin anasına 750 metrdən biz oraya hələ su verə bilmərik nə vaxtı. Sonra deputat zəng eləyir su idarəsinə rəhbərlik eləyən qurumlara. Şəhid anasına deyilən söz elə mənə deyilir. 750 metrdir. Və mən başlayıram telefonda təxminən xahiş minnət ki, bu ana gəlib nə vəziyyətdədir? Axı bu sunu, bu bulaq göydən düşmədi ki, bu bulaq üçün yer ayrılıb, bu ana gedib bunu qanunsuz tikməyib ki, bu bulaq tikiliyib, eləyib. Yaxşı, sizin bir kommunikasiyanız yoxdur ki, bu bulaq hamısı tikilib istifadəyə veriləndən sonra deyilir ki, biz oraya hələ su verə bilməyəcəyik. İndi baxarıq nə vaxt olsa su verərik. Ona görə mən xahiş edirəm, Sadiq mənim, sizin komitədə də ümumiyyətlə bu qurumlar rayonun icra qurumları ilə, bələdiyyələrlə işləməlidirlər. Yəni, icazə veriləndə, məsələn, rayon icazə də verəndə bilməlidir ki, əgər bu vətəndaşa 3 il, 4 il bu verilməyəcəksə, onda oraya icazə verməsin, ən azı bu insanlar bilsin işlərini. Hər şey bitəndən sonra bu insanlar gedəndə deyirlər ki, biz sizə bunu verə bilmərik. Bax, bu məsələnin də qanunvericilikdə biz xahiş edirik ki, öz həllini tapsın. Çünki individual olaraq bu müraciətlərin sayı həddindən artıqdır. Özəlliklə də şəhid ailələri və qazilər olanda da bu başqa bir həssaslıq yaradır. Sağ olun.